Mən Vüqar Məhərrəmov. Bu gün mən sizə böhrandan danışmayacağam. Bu gün mən sizə qeyri-adi outdoor reklamlardan danışacağam. Qeyri-adi outdoor reklamları istifadə etməklə brendi daha tez və effektiv necə tanıtmaq olar? Biz elə bir əsrdə yaşayırıq ki, bu əsrdə gün ərzində terabaytlarla informasiya qəbul edirik. Bu informasiyalar hansı hissəsini, neçə faizini biz qəbul edirik və bu informasiyaları analiz edirik. Yəni, bir informasiya axını içərisində həyatımızı davam etdiririk. Bu informasiyanın içərisində ən önəmli yerə reklam informasiyalarıdır. Ən önəmli yeri reklam informasiyaları daşıyır. Əgər informasiya, istər reklam informasiyası olsun və istər digər informasiya olsun, sözsüz ki, biz reklam informasiyasından, reklamdan danışırıq, maraqlıdırsa, başqa digər reklamlardan fərqlidirsə, bu bizim yaddaşımızda qalacaqdır. Nədir qeyri-adi outdoor reklam? Əgər qeyri-adi outdoor reklam bizi təəccübləndirirsə və uzun müddət yadımızda qalırsa və bizdə maraq yaradırsa, bu qeyri-adi outdoor reklam hesab edilir. Yerdə qalan bütün reklamlar standart, klassik, ənənəvi reklamlar hesab olunur. Misal üçün, Skoç reklamı, hansısa dental studiyanın reklamı və ya usta xidmətinin reklamı. Yaxud da, məsəl üçün, ekonomist jurnalı. Qarşısından hər hansı bir insan keçəndə interaktiv formada lampa işıqlanır, yəni oxumaq, elmlənmək, ziya və digər mənalar verə bilərik. Və yaxud da kofe reklamı. Və ya hansısa bir boya reklamı, boya reklamları və ya alət reklamları. Əminəm ki, hər birimiz istisnasız, açıq havada, çöldə bu reklamları görsək, mütləq bu reklamlar uzun müddət bizim yaddaşımızlarda qalacaqdır. Və biz bu reklamlar barəsində düşünəcəyik və biz bu reklamları gördüyümüz zaman ən azı edə biləcəyimiz nə ola bilər? Telefonla bunların şəklini çəkəcəyik və yaxud da sosial mediada bu reklamı biz paylaşacaq. Deməli, interaktivlik baş verəcəkdir. Ümumiyyətlə, qeyri-adi outdoor reklamların xüsusiyyətləri nələrdir? Qeyri-adi outdoor reklamlar birinci növbədə fokuslanmış vahid ideyaya malikdirlər. Yəni, bir neçə saniyədə bu ideyanı anlamaq olar, başa düşmək olar və ideya çox aydındır, dağınıqlıq yoxdur. İkinci bir xüsusiyyət nədən ibarətdir? İkinci bir xüsusiyyət ondan ibarətdir ki, həmin qeyri-adi outdoor reklam məhsulun faydasını əks elətdirir. Məhsulun özü yox, məhsulun faydası reklamın qəhrəmanıdır. Digər bir xüsusiyyət, qeyri-adi outdoor reklamların ideyası məhsulun konseptinə uyğun olmalıdır. Yəni, ümumi marketing konseptinə uyğun olmalıdır və ən azı ona ziddiyyət, o həmin konseptə ziddiyyət təşkil etməlidir. Və ən əhəmiyyətli və ən vacib xüsusiyyətlərdən biri də qeyri-adi outdoor reklam insanları, istehlakçını interaktivliyə cəlb edir. Yəni, misalən, bayaq dediyim kimi, telefonu çıxardıb artıq biz onun şəklini çəkiriksə, interaktivlik prosesi başlamışdır.
give people an extra reason to visit McDonald's. Or perhaps a reason that was extra fun. Using a large digital billboard, we created an interactive challenge where you could pick and play for your favorite McDonald's goodie. You used your smartphone to control the game. Combining new technology in a new way, we made it possible to interact with the screen without having to download any application. Simply get online and go to pickandplay.se. The phone's geolocation verifies that you are in the game area. Pick a goodie, and now steer your paddle by using the touchscreen on your phone, as you follow the game real-time on the big screen. Game on, stock off. Gradually harder. If you lasted 30 seconds, you won your goodie of choice. A digital coupon was automatically sent to your phone with directions to collect your prize at the nearest McDonald's restaurant. Even though we ended up giving away a lot of free stuff, it felt like a win-win situation. Game over. Until next time. Hər iki misalda, ələxsusda birinci misalda, yəni aptek saça qulluq məhsulunun reklamlarında qeyri-aid outdoor reklama aid bütün xüsusiyyətlər əks olunmuşdu. Yəni, yaddaşda uzun müddət qalır, təəccübləndirir, maraq yaradır, eyni zamanda vahid fokuslanmış ideya mövcuddur, interaktivliyə dəvət eləyir və s. və ilaxır. McDonald's reklamında isə, bax, burada bir şeyə qeyd eləmək istəyirəm. Siz burada fikir verdiniz, ən müasir vasitə ilə, ən müasir texnologiya, yəni smartfonla ənənəvi bir reklam bir-biri ilə inteqrasiya edilmişdir. Yəni, hər hansı bir proqramı smartfona yükləmək ilə çöldə, açıq havada hər kəsin gözü qarşısında həmin bu reklam panosu ilə kontakt əlaqə yaradılır və smartfon vasitəsilə oyun başlayır. Oyunda müəyyən mərhələləri keçəndən sonra hədiyə qazanırsan, ondan sonra həmin hədiyələri McDonald's-dan götürürsən. Əminəm ki, bizdə Azərbaycanda, ölkəmizdə belə bir reklam olsa, yəni, məsəl üçün, Targovda, Nizami küçəsində böyük bir pano var. Əminəm ki, burada yəni, gənclər və bütün insanlar üçün maraqlı olacaq. Yəni, onlar gedəcək bu, həmin bu smartfon vasitəsilə bu oyunu oynamaq istəyəcəklər. Qeyri-adi outdoor reklamlarında əsas məsələ nədir? Bir neçə nüanslar var, mən onları sizə nəzərinizə çatdırmaq istəyirəm. Birinci növbədə nəzərə almalıyıq ki, nəzərimizdə saxlamalıyıq ki, qeyri-adi outdoor reklamlar bahalı bir məhsuldur. Yəni, onun həm ideyası, həm istehsalı, ümumiyyətlə onunla bağlı hansısa kampaniya bu standart reklamdan fərqlidir. Yəni, daha çox büdcə tələb eləyir. Onun üçün mütləq bu istiqamətdə qərar verməmişdən qabaq yaxşı-yaxşı düşünmək lazımdır. Yəni, bazar araşdırması dediyimiz araşdırma olmalıdır, insight dediyimiz müştəri davranışları öyrənilməlidir və qətiyyətli bir qərar veriləndən sonra büdcənin də sözsüz ki, burada nəzərə çarpacaq dərəcədə fərqli olacağını nəzərdə tutaraq bu qərarı vermək lazımdır. Digər bir məsələ ondan ibarətdir ki, siz təsəvvür eləyin, hansısa bir reklam yolda, nəqliyyatda, çöl şəraitində istənilən bir reklam qeyri-adiliyi ilə fərqlənir və bu reklam, siz istəyirsiniz ki, bu reklam populyarlaşsın. Bunu əgər biz fikirləşsək ki, bu reklam öz-özünə populyarlaşacaq və buradan keçən insanlar bunun şəklini çəkəcək, Facebookda, sosial mediada paylaşacaq və bütün sosial media bundan danışacaq. Yəni, bu sadəlövhlük olar. Çünki az bir insan bunları paylaşacaq. Bunun üçün mütləq həmin bu qeyri-adi outdoor reklamın sosial mediada populyarlaşdırılması üçün mütləq
kampaniya keçirilməlidir. Yəni mərkəzdə outdoor, qeyri-adi outdoor reklamı olmaq şərti ilə bu kampaniyalar keçirilir və sosial mediada bu reklamın, bu outdoor reklamın yayılması, paylaşılması təmin olunur. Hə, sözsüz ki, əgər qeyri-adi outdoor reklam nə qədər maraqlı, nə qədər kreativ olarsa, o qədər daha sürətlə bu yayılacaqdır. Və bir müddət sonra bunun artıq büdcə ilə dəstəklənməsinə ehtiyac qalmayacaqdır. Son 2 dəqiqə. Qeyri-adi outdoor reklamda ən əsas məsələlərdən də biri icra məsələsidir. Yəni, outdoor reklamın icrası bilirsiniz ki, çətin bir işdir və bu icra edən tərəfi seçməmişdən qabaq mütləq onun köhnə əvvəl etdikləri işlərə tanış olmaq lazımdır və bir şey nəzərə almaq lazımdır ki, ucuz qiymətə qaçmaq olmaz. Çünki qiymət əgər nəzərdə çarpacaq qədər ucuzdursa, mütləq keyfiyyətdə problem olacaqdır. Və başqa bir məqam ondan ibarətdir ki, icraçı əgər orada qazancla yanaşı bu reklamın həyata keçirilməsində maraqlıdırsa, yəni entuziazmı varsa, bu baxımdan həmin şirkətin seçilməsinə üstünlük təşkil eləyə bilər onun bu mövqeyi. Qeyri-adi outdoor reklamlarda tərəflər, yəni ən əsas tərəflər marketing müdiriyyəti, marketing şöbəsinin müdiriyyəti, firmanın rəhbərliyi və agentlik tərəfindən baxanda, kreativ agentlik tərəfindən baxanda müştəridir. Bunları inandırmaq lazımdır ki, bu reklamı etmək daha düzgün olar, daha faydalı olar. Onun üçün birinci növbədə dünyada baş verən trendlər, tendensiyalar təqdim olunmalıdır həmin tərəfləri inandırmaq üçün. İkinci növbədə uğurlu nümunələr göstərilməlidir və mütləq həmin ideyanın demosu təqdim olunmalıdır. Qrafik, animatik formada yaxud da rəssam eskizi formasında mütləq ideya burada əks olunmalıdır. Azərbaycan ölkəmizdə hal-hazırda qeyri-adi outdoor reklamlarla bağlı vəziyyət nədir, necədir? Demək olar ki, yoxdur. İcazə də yoxdur. Bilirsiniz necədir? Mən indi sizə bir neçə misal göstərəcəm. Bu, belə bəhanə var ki, icazə yoxdur, başqa bir bəhanə var ki, istehlakçılar bunu başa düşə bilməz, bunun üçün çox böyük büdcə lazımdır və s. və ilaxır. Mən elə, misal üçün, Elnurun göstərdiyi o Amsterdamdakı reklamı misal gətirərək başlayayım. Orada karopka düzəldiblər, o karopkalar bəlkə indi bir 15, 20, 30, 50 fərqi yoxdur. O maliyyətini hesablayanda həqiqətən də 5-10 min euro olacaq. Aparıblar, qoyublar hansı zibilliyin yanına və insanlarda bu maraq yaradıb. Bizim qanunda da belə yoxdur ki, zibilliyə aparıb o boyda ölçüdə karopka qoysan, qanunu pozmuş olursan. Heç kim bunda... Ona görə də icazə vermirlər. Hə? Qanunda olmadığına görə də icazə vermirlər. Yox, yəni qanunda elə bir qadağa yoxdur ki, yəni ora o kutunu qoymaq olmaz. Və mən sizə misallar göstərim. Bizim çıxışımız sona yaxınlaşır. Bəlkə sual cavabda buna daha yaxşı. Mən yekunlaşdırıram. Və bu misalları bizdə Azərbaycanda, Bakıda bunları etmək mümkün deyil. Çətin olar bunu icra eləmək. Əlbəttə ki, yox. Çox elə büdcəsi də yoxdur bunun. Yaxud da bu reklam, sosial reklamlar, nəqliyyatda, yaxud da başqa. Bunlar baha mı başa gələr bu reklamlar? Və yaxud da həmin bu reklamlar, ya ekonomik jurnalın reklamları. Yəni, istəsək, edə bilərik. Çox sağ olun. Sağ olun.